İnsan necə yaranıb? Dini izahlar. Bu videoda müxtəlif dinlərdə insanın yaranışı haqqında məlumat verilir. İslam, xristianlıq, yahudilik və budizm kimi böyük dinlərdə insanın yaradılışı ilə bağlı fərqli izahlarını öyrənəcəksiniz. İslam dininə görə insan yaradılışı. İslam dini insan yaradılışını Qurani Kərimdə müxtəlif ayələrdə açıqlayır. Ən əsas mənbələrdən biri Ərəf surəsindədir. Allah əvvəlcə torpaqdan Adəmi yaratdı. Bu prosesi Qurani Kərim belə izah edir. Həqiqətən, biz insanı palçıqdan, quru torpaqdan yaratdıq. O ki, hər şeyi gözəl yaratdı və insanı yaratmağa palçıqdan başladı. Adəmdən sonra Allah Adəmin qabırğasından Həvvanı yaratdı. Ey insanlar, sizi bir tək şəxsdən yaradan, ondan da onun zürcəsini, yəni Həvvanı yaradan, onlardan da bir çox kişi və qadınlar yaradan oldu. Elə isə Rəbbinizdən qorxun. Xristianlıqda insanın yaradılışı. Xristianlıqda insanın yaradılışı əsasən Bibliyanın yaradılış kitabında təsvir edilir. Allah Adəmi yaratdı. Allah dedi, qoy insanı öz surətimizdə, öz bənzərliyimizdə yaradaq. Beləliklə, Allah insanı öz surətində yaratdı. Onları kişi və qadın olaraq xəlq etdi. Allah yerdən bir adam, yəni Adəmi yaratdı və onun burnuna həyat nəfəsi üfürdü. Beləcə adam yaşayan varlıq oldu. Adəmin qabırğasından Həvva yaradıldı. Allah Adəmin yuxuya getməsini təmin etdi. O yatarkən Allah onun qabırğalarından birini çıxarıb yerini ətlə örtdü. Bundan sonra götürdüyü qabırğadan bir qadın, yəni Həvvanı yaratdı və onu Adəmə gətirdi. Yahudilikdə insanın yaradılışı. Yahudilikdə də insanın yaradılışı Bibliyanın yaradılış kitabında təsvir edilir. Bu, xristianlıqda olduğu kimi eyni mətindən ibarətdir. Allah Adəmi yaratdı. Allah dedi, qoy insanı öz surətimizdə, öz bənzərliyimizdə yaradaq. Beləliklə, Allah insanı öz surətində yaratdı. Onları kişi və qadın olaraq xəlq etdi. Allah yerdən bir adam, yəni Adəmi yaratdı və onun burnuna həyat nəfəsi üfürdü. Beləcə adam yaşayan varlıq oldu. Adəmin qabırğasından Həvva yaradıldı. Allah Adəmin yuxuya getməsini təmin etdi. O yatarkən Allah onun qabırğalarından birini çıxarıb yerini ətlə örtdü. Bundan sonra götürdüyü qabırğadan bir qadın, yəni Həvvanı yaratdı və onu Adəmə gətirdi. Bu üç dinin ortaq inanclarından biri insanın yaradılışının Allah tərəfindən həyata keçirildiyidir. Bu proseslərdə Adəm ilk insan olaraq yaradılır və sonra onun qabırğasından Həvva yaradılar. Bu dini inanclar insanlar arasında etik və mənəvi prinsiplərin izahını təmin edən əsas dini təsəvvürlərdən biridir. Budizm də insanın yaradılışı. Budizm digər böyük dinlərdən fərqli olaraq yaradılış inanclarına və insanın mənşəyi haqqında xüsusi bir təsvirə malik deyil. Bununla belə, budizm insanın təbiətini, həyatı və ölüm sonrası vəziyyəti izah etmək üçün müxtəlif fəlsəfi və metafizik izahlar təqdim edir. Budizmin əsas məqsədi həyatın təməl problemləri və əzabın aradan qaldırılması ilə bağlıdır. Budizmdə insan yaradılışı və həyat. Budizmə görə insanın yaranışı və mövcudiyyəti ilə bağlı əsas anlayışlar qarma və reinkarnasiyadır. Qarma fərdin hərəkətləri və bu hərəkətlərin nəticələri haqqında bir qanundur. Budizmdə qarma, keçmiş həyatlarda etdiyimiz hərəkətlərin indiki və gələcək həyatlarımıza təsir etdiyini izah edir. Sən nə əkərsən, onu biçərsən prinsipi ilə uyğunlaşan qarma, fərdin etdikləri ilə həyatının keyfiyyəti və təcrübələrinin müəyyən olunduğunu bildirir. Reinkarnasiya, ruhun bir ölümdən sonra başqa bir bədənə keçməsini izah edən bir anlayışdır. Budizmdə ruh anlayışı yoxdur, lakin şəxsiyyətin axını nəzəriyyəsi mövcuddur. Samsara dövrü əzab və təkrar doğuluşdan ibarətdir. Bu dövr nirvana, yəni əzabın və yenidən doğuluşun sonu əldə edilənə qədər davam edir. Dörd uca həqiqət. Budizm insan varlığının təməl problemlərini dörd uca həqiqət vasitəsilə izah edir. Həyat əzablarla doludur. Əzabların səbəbi arzular və bağlanmalardır. Əzabları dayandırmaq mümkündür. Əzabları dayandırmaq üçün doğru yolu izləmək lazımdır. Şunyata, yəni boşluq budizmdə bütün varlıqların və şeylərin təbiəti boşdur. Bu anlayış hər şeyin müvəqqəti və daimi olmayan olduğunu ifadə edir.
İnsanların mənşəyi və varlığı da bu boşluq anlayışı ilə izah edilir. Heç bir varlıq öz başına mövcud deyil və hər şey bir-biri ilə qarşılıqlı əlaqədədir. Bu dizimdə insanın yaranışı ilə bağlı xüsusi bir yaradılış nağılı yoxdur. Bunun ərəzinə insanın mövcudiyyəti qarma və reinkarnasiya dövrləri ilə izah edilir. Həyatın əzablarını aradan qaldırmaq və nirvana vəziyyətinə çatmaq üçün budizmin təlimlərinə riayət etmək əsas məqsəddir. Budizmin fəlsəfəsi həyatın mənasını və məqsədini daha çox daxili aydınlanma və əzabın aradan qaldırılması üzərində qurur. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın.